Dostlar, bugün biz sizinle ders 14, ders 14'ün sual ve tapşırıqlarına bakacağız. Evet, birinci suala başlayalım. Birinci sualda ne deyir? Bir hücre ile bir organizm olabilirmiş, ikinizi izah edin. Tabii ki de bu, bir karanda göstereyim. Bu, soldaki tarafta görürsünüz ki, bir hücre ile bir organizm olabilir. Bakteriyaların hamısı göbələk, bitki və heyvanın bəzi növləri. Yəni, ondan sonraki səhifədə, 58-ci səhifədə vardır. İkinci tapşırığa baxaq. Mikroskoplar kəşf olmasaydı, canlı hansı xüsusiyyətlərini öyrənmək olmazdı. Mikroskoplar kəşf olmasaydı, bizimlə eyni mühitdə yaşayan canlılardan, hüceyrədən, bir hüceyrələrdən, mikroplardan xəbərsiz olardıq. Mənim fikrimdə siz öz fikrinizi yaza bilərsiniz. Üçüncü suala baxaq. Yalnız mikroskopla müşahidə edilən canlılar haqqında məlumat toplayın. Təbii ki də biz biologiyadan yetmişik, bir hüceyrəli orqanizmlər haqqında yazmışam mən. Siz hansı mikroskopla müşahidə edilən canlılar haqqında da başqa məlumatlar da yaza bilərsiniz. Dördüncü suala baxaq. İnsanın canlıların nəsil ağacında ən yüksək pillədə durmasının səbəbini izah edin. İnsanın yazmaq olar ki insanın insanın canlıların nəsil ağacında ən yüksək pillədə durmasının səbəbi insanın şüura və danışıq qabiliyyətinə malik olmasıdır.